İncəsənət Məktəbinin xor kollektivi. Əvvəlcə hörmətli münsiblər heyətini salamlayır və müsabiqədə iştirak edən bütün kollektivlərə müvəffəqiyyətlər arzulayıram. Ögey Ana Kino Fondundan bizim var. Musiqisi Tolga Kuliyevin, sözləri isə Zeynal Cabbarzadədir. Hey, on everyone, take a shake, here comes the blues.
sözlərinizi ayırmaq çox sol tərəfdən qoyulmalıdır. Duruş ordan sol tərəfdən qoyulmalıdır.